Yunan-Azərbaycandakı səfirliklərinin başçılarını qəbul edərkən belə bir ifadə də işlətdiniz ki, əgər əməliyyatlar genişlənsə, gələcəkdə bu yaxın şərq üçün faciə ilə nəticələnə bilər. Bu termin arxasında nə gizlənir? Bu termi mənim sözüm deyil. Bu sözü məndən qabaq dövlət, bir sıra dövlət başçıları da demişlər və bunu Türkiyənin demək baş naziri də, prezidenti də, Rusiyanın prezidenti də, Amerikanın da prezidenti, bütün dünyanın böyük başçıları demişlər ki, Ermənistan-Azərbaycan münaqişəsinin genişlənməsi yaxın və orta şərqdə münasibətləri poza bilər, böyük gərginlik ocağı yarada bilər və gələcəkdə elə bir hal ola bilər ki, bunun qarşısını almaq üçün çox çətinlik ola bilər və minlərlə insanların taleyinin başa gələ bilər. Və bugün biz bunun qarşısını həmişə almağa çalışdığımız halda Ermənistan bunu genişləndirməyə çalışır. Bəlkə də bu doğrudan da əgər bu üzüdə durma çox ciddiləşsə, mən də bilirəm ki, gələcəkdə çox böyük faciələr meydana çıxa bilər, daha ağır faciələr meydana çıxa bilər. Konfliktin sakitləşməsində Rusiyanın rolunu nədə görürsünüz? Rusiyanın nüfuzu güclüdür. Rusiyanın bizlə olan müqaviləsi ilə, biz Rusiya ilə həmcə sülh və qardaşlıq, dostluq münasibətlərindəyik və eyni zamanda Rusiya Ermənistanla da elə münasibətlərdədir və Rusiyanın səsi, sözü təsirlidir. Təbii, Rusiya Ermənistana təsir etsə, müəyyən qədər onlarda deyək, öz təzdiqini göstərsə və yaxud orada olan 7-ci ordunun bu işdə iştirakçının qarşısını alsa, mənə elə gəlir ki, bu çox böyük effekt verə bilər. Çünki Rusiyanın nüfuzu təbii olaraq qəbul edilir, yüksək götürülür. Və eyni zamanda təkcə Rusiya deyil. Mən istəyərdim ki, və dəfələrlə dediyim kimi, İngiltərənin, Ukraynanın, Amerikanın, Fransanın, Türkiyənin beynəlxalq güclü nüfuzu vardır və bu məsələdə əlaqədardırlar. Bu məsələdə onlar çox effektli, təsir edici işlər görə bilərlər. Düzdür, bu sahədə də müəyyən işlər görülür, müəyyən adımlar atılır diplomatlar tərəfindən, istərsə Amerika diplomatiyası tərəfindən, istərsə İngiltərə diplomatiyasından, istərsə Rusiya diplomatiyası tərəfindən adımlar atılır. Ancaq mənə elə gəlir ki, dövlət başçıları bir qədər daha çox bu məsələyə sərt öz münasibətlərini bildirməlidirlər. Sağ olun, siz də sağ olun.
Axırıncı qalırdı. Gəlib özəllə vidalaşırıq da. Başlıqdır.
Gel gel.
maddə çıxanda deyir, "Bax siz Laçın cəmaatını qorxursunuz. Laçını qorxursunuz." İndi niyə çıxdı o? Niyə çıxdı? Kəlbəcərlər qalır da. Ona görə ki, yuxarına çatır. İşğal eləyir, ona görə xeyir yoxdur. İşğal eləyir. Laçın da şimalda Kəlbəcər. Ona görə bizim cavanlar orada qan sürədir. Urus sözü. Thank you.
veririk size karama. Elimi kırdım. Yukarıda dava edenlerden kimde olur? Zeniçkilerin neyi var orada? Zeniçkiler topuza duymamış. Kılatları yoktu. Onlar da düşeceler aşağı. Akıncı biz düşmüşüz. Zeniçkiler? Zeniçkiler düşer. Düşürler şey. Akıncı değil. Murov'dan düşürsün siz de. Murov'un başından düşürsün. Murov'un başından düşürsün. Laçın'dan, Koçar'dan gelmiş. Murov dağdan haberimiz var yukarısından. Endi geldik sana. Murov dağın başında. Orada zeniçkilerden kalıp. Burada ne şeyler. Kırılıp kalıp orada. Yok, yukarıda var. Babam öyle şey. Şimdi bir tane yukarıda bizim postumuz yoktu. Bir tane biz gelende şey var. Bak bu var. Bize ışık var. Nerede? Şiron başında. Şiron başında duruyoruz. Yok hala. Karakabanın ucu kesikler ucu yavaş. Mesela orada bayanlardan kim var? Yok kesikler. Neyse de başınızı ağrıdım. Komandirlerden zaten. Hoca aldım bir soldu. Kadınlar, zatlar elimizden aldı. Yoldaşlarımız da kaldı. Kadınlar çok iyi. Kadınlar esir düştü çok. Komandırımız yıkılmış hiç yok. Komandırımız kimdi? Tahir Ceferov. Genizade'den değil de bu bunlar. Genizade yok. Genizade o oyuncaydı. Ben genizade Zaporoj'da. Zaporoj'da bizi çeliyordu. Karşı girdi. Sağdı Genizade. Sağdı. Sağdı. Ya şimdi bu ordunun çıkan hisselerin en esaslandı o röse hareketlerini. Kim gösteriş verip ki bunlara çıkıyorlar oradan? Nereden? Orada. Bu abinin bir şey dedi. Bir sene daha birinci söz edelim. Ben. Tenika çıktı. Tenika. Tenika salıktan kabağa çıkır. Bir sene derdi. Bizi kursazdaydık. Oradan yediler tala. İki gün orada kaldık. Sonra yediler çarpıcılar. Sonra Tenika'ya geldim sonra. Tenika'ya çıkana sonra salda çıktı ben oturdum. Bakın. Ben de yarı çıktı biz kaldık. Haydi!